Narkotik maddelerin satışıyla məşğul olan Salyan rayon sakini Bakıda tutuldu. Onun üzerinden 5 kilogramdan çox qurdulmuş marihuana aşkarlanıb. Narkotik maddelerin qanunsuz dövriyəsiyle məşğul olan Salyan rayon sakini 50 yaşlı Natiq Məhərrəmov şübhəli şəxs qismində saxlanılıb. Onun əlindəki bağlama isə polis tərəfindən götürülüb. Bağlamaya baxış keçirən zaman içərisindən 5 kilograma yaxın narkotik maddə olan qurudulmuş marihuana aşkarlanıb. Saxlanılan Natiq Məhərrəmov ifadəsində marihuananın satış məqsədi ilə əldə etdiyini bildirdi. Əlimdə sunqam, bu zaman polisçiləri məni tutdular. Mən astana qoyub tuta bilmədim. İlkin dindirmə zamanı Natiq Məhərrəmov həmin narkotik vasitəni tanışı əladlı şəxsdən götürərək Binəqədi rayon Rəssada qəsəbəsində yerləşən parkların birində digər istintaqa məlum olmayan şəxsə verəcəyini bildirmişdir. Bu işin müqabilində də 200 manat pul alacağını bildirmişdir. Əvvəllər heç bir məhkumluğu olmayan Natiq Məhərrəmov barəsində Binəqədi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. Narkotik maddənin mənbəyinin tapılması istiqamətində əməliyyat tədbirlərinə başlanılıb. Simnarə Həmidqızı, Space.